Yalnız sen öl. Ziya öler amancım. Ölüm fikrini evvelceden unut. İndi gazet sarmak lazım. Mertbeğe bize hava suçu vacibdir. Dayını görsen pis olmaz, onun kömeği değer. Ağlım kesmir Ziya. Sen bir dey. Vaktiyle o bize kömeği eriyor. İndi legal imkanlardan istifade etmeyi lazımdır. İsmail'e menden salam söyle. Yaxşı. Deyinen Ziya yaman darıxır senin için. Salam. Hoş gelmişsin Ahmet Bey. Necesin? Yaxşıyam dayı. Keyfin necedir? Teşekkür ederim hala, yaxşıyam. Ahmet Bey, oğlum. Soruşmak ayıp olmasın. Ne acep senden bizim taraflara teşrif getirmişsen? Hayır ula. Fikirleştim ki dayı, sizin kömeğinizle belki burada bir iş taptım. Yakın gel. Dilenciliği görürsen, casustur eclaf. Ev dustak olmuşam. Kayıt geriye oğlum. Bu şehirde yaşamak tehlikelidir. O gün olmur ki adam tutmasınlar. Tuta tuttur. Belki kayıtmağa pulun yoktur. Yok, niye ki? Buranın polisinde yakın ki senin şeklin var. Bence yok. Var, olmamış olmaz. Bura geldiğini eşitseler başımızda tur bekerler. Ayağımın bir balaca büdüremesine bendirler. Ele bahane aktarırlar. Seni tutacaklar, Merde İstiklal Mahkemesi'ne verecekler. Vallahi Ahmet Bey, oğlum, sana memnuniyetle kömek ederdim. Legal imkanlardan istifade etmek lazımdı. Acep istifade edildik. Hiç olmasa polise haber vermeyeydi koca kaftar. Şimdi de akşama canavar alan. Thank you.
ocağın işidir. Yoksa bu əclaf özü dalınca düşür. Çoktan gözlüyorsan İsmail. Yok. Yorulmuşsan ver ben aparım. Oho! Nedir bu içindeki? Mətbəh şrifti. Elə səhərdən, şəhərdə əlində gəzdirirsən. Bu nə səsdir İsmail? Motordur. Gecə gündüz su çəkirlər. İsmail, buraya gelip gelen olmuş ki. Eşit, bir şey de görmeyeceksin. Geç. Kıyametti. Emelli başlı saraydı ki. Nece bilirsen, izimize düşmüyübler ha? Yok aş, İzzet Şen olsaydı herhalde görerdi. Vay! Kıyamettir. Ele bil hususa hazırlık görmüşsen. Ziyanın çarpayısıdır. Yanıma gelen de hemşe burada yatır. Sen ilk növbədə İsmail, Hüsnüye baş çekmelisin. Onlar da Ziya ile əlaqə saxlayacaklar ki, Kerim'in vasıtasıyla çap maşını göndersin. Hı, yaxşı. Bu belə. Külün var. Külü de var beldə. Ziyacı saxlayın. Boyun o boyda olmalıdır. El olmalıdır ki, çap dəzgahı, mürəttib xəzinəsi, bir nəfər də adam yerləşə bilsin. Təxminən bu boyda. Hı, yaxşı. Moskvada İnqilab Muzeyində. Maket görmüşəm, quyu maketi. Moskvada? Moskvada neynirdin? Tələbəlik, ilk sevgi. Ürəyini də orada qoyub gəldim. Oh!
Necədir? Hoşuna gəlir? Ha? Anuşka, növbə sənindir. Sağ ol. Onsuz da çiftlənəcək. Sən katibəsən, bizimlə oxumursan. Bəs niyə növbə çəkirsən? Mənə niyə sən deyirsiniz? Üzr istəyirəm. Aristokrat olduğunuzu bilmirdim. Elə siz də fəhliyə oxşamırsınız. Nə deyirsən? Deyirəm, salam mələk. Aaa, salam. Balıq iyi görəmişən, hə? Hə, ola bilər. Maşındakı balıq da yür. Hı-hı. Qaroğulda çoxdan yanmısan? Çoxdan, dostum, çoxdan. Yəqin üşümüsən. Hı-hı. Hə. Balıq ver də. Yox. Ver də səndən nə gedir ki, acəmə? Verə bilmərəm, qardaş, mənimdir. Çəkməyə bir şeyin var. Hı? Hı? Yandırın. Ac qarına çəkmək olmaz. Nə oldu, verirsən? Tut görün. Al. Bir dənə də ver də. Bura bax, baş aparırsan ha dostum. Acığın tutmasın, ağla. Biraz böyünü ver. Bəs niyə yemirsən? Sanka nə yiyəcəyəm? O kimdir? Mənim qızım. Haa, belədir. Neçə yaşı var? Məndən kiçikdir. Bəlkə bir balıq da onun üçün verərsən. Yeri, yeri, qaç burdan. Demərəm ki, burada balıq paylayırlar. Qarılçılardan siz sənin kim olursa, onda bax bu Sovet hökuməti. Salamat qal, əmican. Gəzgahı ziyarətə götürəcək. Hardan bilirsən? Hardan bilirsən? Mənə bir nəfər deyir. Bir nəfər. Nə deyibdir? Deyib ki, Ziya bu yaxınlarda gələcək. Oho, qapın bağlıya. Yox, açıqası yaxşıdır. İçərin havası ağırdır. Qapı açıq qalanda hava çox olar. Nə olur? Səni yeməyə çağırıram. Uşaqlıqda kazarman yanında olurdu, bütün sinyalları bilirəm, bax bu hücumdur. Bu da ki, azad. Gəl görək. İstəmirəm. Toxam. Thank you.
Bura bak siyah, o kız kimdi? Anuşka. Ha. Rektörün katibesi. Yok, onu demirəm. Hardandı? Atanası kimdi? Atası mühendismiş. Kalçak gülleli. Anası tifden öldü. Seni sevmemeyi olmaz. Çok mu sevirdin? Yok, o kadar da yok. Ah niye? Özüm de bilmiyorum. Çok seven de özüm diyeceğim. Bura bak hakikat aşığı. Tut gör. Ziyanı tutublar. Təfsilatını yazmırlar. Fırsat düşen kimi kommunistleri her yerde yakalayırlar. Görürsen, ele düşmeyenleri bərk axtarırlar. Odur orada sənin de adın var. Yenə tutatıt başlanıb. Şükrü bəyin işidir. Satıb alçaq. O əlamətlərini də verərdi. Yaxşı bəs necə biliblər? Sənin bura gəldiyini Ziyadan başqa bilən var. Bir iki nəfər. Həbsxanalar yenə ağzına can dolub. Əhməd, səncə bizimkilərə nə edirlər? Nə bilim valla. Axı bu adi məhkəmə deyil. Tribunaldır. Asallar. Onda paytaxta yerə özüm gedim. Dəli olmasan, nədir? İndiki ziyanı tutublar, kimsə əlaqəni bərpa etməlidir. Kağız, dəzgah tapmalıdır. İndi qatarlarda, gəmilərdə dəlmədəşiklər də yoxlayırlar. Əlimiz qoynumuzda gözləyəcəyik. Məsləhətləşərik ki, görək şəhərə kim getsin. Sənsə getmək fikrindən tamam əl çək. Elə çıxır ki, qoynuna haqq qazıyırıq. Qoyunu hər halda hazırlamaq lazımdır. Bilirəm. Bəziləri illərlə həbsxanadan çıxmırlar. Tək adamlıq kamerada, karserdə yatırlar. Ancaq süslük, nəhayətsiz intizar həbsxanadan da pisdir. Dəmir yolçuların yanına gedə bilsəydim. Görəsən bizimkilər salamatdırlar. Qoy İsmail məni günahlandırsın. Amma beləcə oturub gözləmək daha mümkün deyil. Mümkün deyil. Mümkün deyil. Uşaqların hamısını tanıyıram. İşe düşmədik.
tez xəlvətçi evə qayıtmaq lazımdır. Nə olur? Heç. Bəs nə martdan var mənim? Heç, elə belə. Ara, buzumu qıxmışsan ki. Üzüm yaman dəyişib, hə? Ya, dəyişməyinə dəyişməyib. Amma belə bir tər olmuşsan, hə? Ya, bıxsız yaraşmır. Təzə nə var, nə yox? Elə bir şey yoxdur. Bizim işdə cavan bir oğlan qazdan zəhərlənib, yazıq uşaq. Dünəndəki iki uşağı quduz it qapıb. Sırağa gündə bizim zavodun qapışısını qapıb. Bundan başqa deyirlər, çox adamı qapıb. Onların axırı nə olacaq? Kimi? İt qapanları. Haa. Paytaxta yollayırlar. Orada xüsusi xəstəxana var, iynə var. Yəni, quduran var? Hı, bəs necə? Əlbəttə var. Səhər tezdən getmişdim daşıyananların yanına. Andaman edirlər ki, iti avtobus basıb öldürüm. Əgər it quzuz olsaydı, səndən qabaq başqasını da tutardı. Daşıyananlar da onu çoxdan öldürərdilər. Bəlkə əvvəlcə elə məndən başlayıb. Bəlkə yalandan deyirlər ki, avtobus bastı. Bəlkə cərimədən qorxurlar. Ola bilər ki, it qudursun, öldürsünlər. Axı, niyə qabağcadan bəd fikirləşək? Haa, bir dəfə də az qaldı ki, ziyanın əlini tutsun. Ziya itin qabağına sümüyü atırdı, dərhal da götürürdü, sonra yenə atırdı. Mən onun sümüyünü əlindən almırdım. Qərara gəlmişdik ki, sən paytaxta getməyəsən. Ancaq it vəziyyəti dəyişir. Gərək həkimə müraciət edəsən, o da ki, paytaxta. Hüsnü, deməli, üç ehtimal var. Birincisi, it quduzdur, mən getməliyəm. Ya yolda tuturlar, ya həkim polisə xəbər verir. Tribunal. İkincisi, it quduzdur, mən gedirəm. Həkim mərdliyədir, iynə vurur, qudurmuram, sağ salamat qayıdıram. Qaldı üçüncü ehtimal. İt quduz deyil. Paytaxta gedərkən yolda tutuluram, ya da həkim polisə xəbər verir. Heç bir şeyin üstündə gedib pişirəm tribunala. Zəhmət çəkməyin, özüm gəlmişəm. Ha, bir ehtimal da var. İt quduzdur. Mən heç yenə getmirəm, iynə vurdurmuram. Burada qalıb qudururam. Nə deyirsiniz, gedim ya getməyim? Sabah mütləq quduzluq haqqında bir kitab tapıb gətirərəm. Mütləq. Sən nə deyirsən, İsmail? Gedim. İsmail, yatdı. Həyat yolumun başlanğıcı. Dövlətli ailənin yetişdirməsi ilk dəfə öz ölkəsi ilə tanış olur. Həyatı dərk edir. Aşa, baş! Aşa! Bu mənim yurdumdur, yurdum! Elim, günüm, canım, ana topa! Dünyanın heç bir yerində, hətta İsveçdə də belə gözəllik yoxdur. Yeri, hoş! Hoş ha! Çor beyim ha! Hoş! Şikəstdir.
Aşağı. Aşağı. Ele ne için? Arvaldın da, erini çaydan geçirdik ki ayaları suya batmasın. Hoş ya, hoş! Ölenler çokudu, pol yan kaldırmıştı. Salamet kalanlar apardılar, yediye bilmeyenleri burada koydular. Dediler ki, seher gelip aparar. Ama neçe gündür burada kalıplar. Hiç kes bunları yakın durabilir. Jandarmadan ihtiyat edinler. Ölürler yazır askerler. Birbirinin ardınca. Seni gülleliye bilerler, asa bilerler, boğa bilerler. Korkmursan, korkma. Doğrudan korkmursan, korkurum elbette. Yok, korkma. Kitaplar yok, sözler yok. Vatan torpağının derdi, ağrısı beni buraya getirip. Yine gitmirəm. Yaxşı. Bir həkim vardı, kömək edə bilərdi. O da həbsdədir. Bəs onu nə edeyim? Qulaq as. Əvvəlcə baş ağrısı, iştahsızlıq, səbəbsiz yerə qorxu, sudan, alovdan qorxu, nə isə. Əgər 40-cı günü qudursam, ulamağa başlayıb üstünə atılsam, məni öldürüb atarsam, bax o çuxura ki, heç izim tozumda qalmasın. Eh, deyəsən başına hava gəlir. Tut görüm. Sərrast ata bilirsən. Yaxşı, işə gecikirsən, get. Allah'a şükür. Gecə səhərə kimi hardasan, Siyahov? Yenə gəzirdin? Anuşka ilə? Sevirsən onu. O da sevir. Nə istəyirsən ondan? Nə vermisən ki, onu ala bilmirsən? Ancaq səhərə qədər Anuşka ilə bir yerdə. Səhərə qədər. Belə getsə adamla dəli olar. Ay,
üstünü düzeldir filiz mühinden, düzdür. Ne bileyim. Xahiş eləmişdim ki pişik düzeltsin. Xoşuma gəlir. Görünür bacarmır. Düzeltmədi. Pişiğini get şəkilini çəkim. Pişiğim yoxdur. Onu da özümdən çəkərəm. Bizim yerlərdə gördüyüm pişikləri yadıma salıb çəkərəm. Doğrudan? Əlbəttə ki. Anuşka, doğrudan mı məni köbud, yonulmamış hesab edirsən? Xeyr. Ancaq mən sizə çoxdan demək istəyirdim. Varlı babanızdan imtina etmək xatirinə köbud olmayın. Babamın varlı olduğunu haradan bilirsən? Anketinizdən. Hamının anketini oxuyursan? Yox. Tək sizinkini. Anuşka səni sevir. Bunu haradan çıxartdın? Özü mənə deyil. Bir gözümün içine düz bax. Məndən qabaq başqasıyla öpüşümsən? Öpüşmüşüm. Yalan deyirsən. Anuşka öpüşmək bilmirdi. Mən elə bir zülmətə düşüb yenidən ışıqlı dünyaya qayıtdım. Nə haq gətiriblər? Elə bu? Bəs qalanı hanı? Hələlik bulardı. Qalanını Kərim gətirməliydi, onu da ki, tutublar. Kərimi? Necə? Alçaqlar necə tutulduğunu yazmayıblar. Alçaqlar. Buyurun, qəzet alın. Şərqin Şəfəqi, yeni nömrə, son xəbər. Alın, buyurun, qəzet alın. Şərqin Şəfəqi, yeni nömrə, buyurun. Şərqin Şəfəqi, yeni nömrə, buyurun. Səsin batıb yoxsa utanırsan. Şərqin Şəfəqi, buyur əmicam. Lazımdır. Belə geçsə bir şey çıxmayacaq. Görünür, sayacam, buyurun, qəzet alın, Şərqin. Əlçə. Birləşin. Bütün ölkələrin proletarları birləşin! Şərqin Şəfəqi, yeni nömrə, son xəbərlər! Bütün ölkələrin proletarları, buyurun! Ey görək, bütün ölkələrin proletarları necə birləşin? Buyurun, əmicam, buyurun! Bütün ölkələrin proletarları birləşin! Bütün ölkələrin proletarları birləşin! Buyurun, Şərqin Şəfəqi, buyurun! Alın, Şərqin Şəfəqi, bütün ölkələrin proletarları birləşin! Sənlə dövrəm, hara gedirsən? Bəsdir. Gecə qatarına bərkə çatdım. Gözləməkdən cana gəlmişəm. Bu quyudakı lap mənim zəhləmi töküb. Daha bəsdir. Bərkə yoldaşları tapıb, yenidən əlaqə yaratdım. Ana uşağı! Nə tez partladın? Hövsələn çatmadı, hə? Könlünə qazamat düşüb! Mah başını itirmisən! Hara gedəcəksən?
bizim işimiz. Budur senin işin Ziyadidi. Çöp maşın olacak. Dağacak. Alacak. Zehir mala kalsın. Görürsen Kerim'i harap arıblar. Hüsnü dedi ki, onu reyde aparıblar, harbi gemiye. Orada gülleliyiller. Lazımdı ayrı şey. Görürsen İsmail tapançanı harda gizledi. Ayrı şey. Ayrı şey. Ne hemen dikkatle bakırsan Anuşka. Petra sen hoşuna gelir. Kıskanırsın. O garip insandı. Hastalı. Herşenk hastalı. Bugün sabah. Özü bilir hastalığını. Gülür. Hamıya yaxşılık eləyir. Yok, öyle yaşıyor ki güya hiç vaxt ölmeyecek. Sana vurulabilirdi Petrasyan. Oo, laf ecevili geldi. Aha. Sen nece? Ben de. Aha. Ancak diyesen çok geçmişim bak ha. Bir nefer güzel olan ne gelip girdi bizim aramıza ha Anuşka? Yaxşı, bəs görəsən komünizmde məhəbbət məsələsi nece olacak? Doğrudan. Çok maraqlıdır. Adamlar hansı dilde danışacak? Sənədlər ki olmayacak. Düşmənçilik, karşılık olmayacak. Dostlar, bunların hiçbirisi olmayacak. Anuşka. Ölüm bari de fikirleşim sen. Görmüşsün. Kim görmeyip ki? Onu demirəm, yok. Deyin görüm, öz ölümünün hakkında düşünmüşsünüz mü? Anam ölende, yanında durup fikirleşirdim. Sen ne fikirleşirdin? Bəs sen? Bağışla. Ne deyirsən? Mən iyi düşünürəm. Her şeyi kökündən değiştiren hadisəni unutmaq doğrudan da axmaqlıq olardı. Kökündən.
Yaxşı Anuşka, vaxt olar biz bu barədə hələ danışarıq. Meyrholt yaşayacaq, o hələ özün göstərəcək. Bəs böyük teatr necə axı? Böyük teatr buğdan barına çevirmək lazımdır. Düzdür. Anlamadığın şeydən danışma. Muzeyə çevirmək lazımdır, ölü sənətdir, köhnədir. Malı teatr da muzeydir. Yaxşı uşaqlar, sağ olun, mən getdim. Petrasyan Mirhol barədə düz deyilmiş. Mənə elə gəlir ki, Petrasyan intihar elədi. Yox, yalan deyirsən, yox! Axı, niyə elə dedin? Niyə sənin mənə heç rəhmin gəlmir? Nə üçün axı ürəyimdə bəslədiyim ən nəcib hisslərimi məhv edirsən? Özüm də bilmirəm, niyə elə dedim. Mən də inanmıram ki, Petrasyan intihar eləsin. İsmail hiss etdi, mənim qızdırmam var. Amma heç nə demədi. Mən 100% əmin ola bilərəm ki, Petrasyan intihar eləyib. Bəs, əgər adam çıxılmaz vəziyyətə düşürsə, bəs onda necə? Tuzluğa tutulduğuma 100% əmin olan kimi 20 dənə yuxu əbini bir dəfəyə içəcəm və... İsmail! Hı-hı. Axır vaxtlar nədənsə pis yatıram, mənə yuxu dərmanı gətir. Gətirirəm, ancaq ona adət eləməsən daha yaxşı olar. Ürəyimə zərərdir. Salam mələk. Eşidirsiniz? Çox ağrıdır. Boşla əfəndim. O can ayındadır. Öləcək, səhərə sağ qalmaz. Onu bir Allah bilir. Allah ayandır. Lakin mən də bir şey bilirəm. Müharibədə səhiyyəçi olmuşam. Heç ağlım kəsmir ki, səhərə sağ qalasam. Mənə də bax, öləcəyəm. Gözlərində əcəl qaranlığı yoxdur, Allah bilən yaşıdır, amma yoxdur. O adamın gözlərində doğrudan mı əcəl qaranlığı yoxdur, yoxsa təsəlli üçün dedi? Təsəlli vermək əlimdən gəlmir, o sağ qalacaq. Thank you.
tabuttu. Kapaldı. Kuyu için. Üstüne torpağı töker, hamarlayarak nazara çarpmaz. Yoksa birden polis üstümüze alar, diğer bu kuyu neyimize lazım diye. Sorgu sual başlanır. İsmail, meğer akşamdı. Seherdi. Bes işe gitmemsen? Yok, gitmedim. Şorba pişirmişim, terhana. İstiyorsan? Gel görüm. Ne var? Kızdırman yoktu. Kitaba bak gör, kızdırması da olur. Kızdırma falan barda bir şey yazılmıyor. Yalan demirsen ki. Yalan değil. Sen karım değilsen, yalan da danışabilirsen. Biberi çok değil. Tütredirsen, aspirin at. Ver iki de. İkisi üreye ziyan. İsmail! Üniversitede bizimle Çinliler de okuyordu. Onlar Çin'e kaydan kimi, hamsının başını kesmiştiler. Vahşiliğe bak ha. Sonra? Fikrim o değil, ardına kulak as. Kulak asıram. Siyahı Çin'e kaydanda, evvelki destenin talihinden haberdardı. O gece biz klubda vida yığıncağı düzelttik. Sonra? Almuşka Siyahu ile gitti. Siyahu geç kayıttı. Ben ondan hiç ne soruşmadım. Biz kucaklaştık, o Çin'e yola düştü. Onun da başını kestiler. Bilmirem. Akı ben çok kalabilmedim, Kerim'le bura geldik. Akşam gittim Almuşka gile. Kastelenmiş sen? Biraz. Çay koyun. İstemez. Başa düşürem, adam ağır gelir. Ama tutulmaz. Her geden tutulsa... Bırak bu söhbeti. Niye kışkırırsın? Siyahu ile bulvarda gezirdik. Marusekir'e gitmiştik. Marusekir hasta odadır. Evinin açarı mendedi. Göster. Gerek öyle sana hakkı sak vereyim. Yok elbette. Niye ki? Orada ne inirdiniz? Yattık. Nece yani? Yattık. Biz yattığımız kim? Bir yerde. Yalan değilsen. Niye böyle eləmsən? Ömrümdə belə səfih sual eşitməmişim. Hayatınla, sən bir işə baxı. Yaxşı, sonra nə oldu? Sonra Anuşka ilə iki həftə görüşmədik. Onu görən kimi qaçırdım. Yaxşı, sonra. Sonra da bir axşam bizə gəldi. Elə bilə işin olmamışdı. Salam uşaqlar. Aha, salam. Bura bax Anuşka. Bizim bu oğlana nə olub bilmirsən, hə? Bilmirəm. Özündən soruşmuşsan. Soruşmuşam. Demir. Maraqlıdır. Görəsən niyə demir? Həqiqətdən qorxur. Hamı sənin kimi həqiqətpərəst olmaz ki. Biz onunla tətilimizi xalanın bağında keçirəcəyik. Hə, Əhməd? Bəs bunu məndən niyə gizlədirdin? Biz də Marus ilə sizə qonaq gələrik. Ay Kərim, necə başa salım ki, bunun daha öncə gəlmişəm. İki biletim var, bunun sevmədiyi malı teatra. Haa, çətin məsələdir. Bilirsən, Əhməd aristokratdır, bizlər sayınır, özünə yaraşdırmır. Çəhəllim olur, özlərinə iş tapıldı. Mən getmirəm teatra. Hələ də hirslisən. Bilirsən, mən şərqliyəm. Bəzi incə məsələlər var ki, anlaya bilmirəm. Sən inanırsan ki, onunla yatmışam? Yaxşı, olub ya yox? Bəlkə heç olmayıb, hə?
Belki o seni cinlendirmek için deyip bunu. Ah, senin dediğinden böyle çıkıyor ki o kızda imumiyetle garibe hasiyetler var. Bilmiyorum. Belki de sen diyendi. Bazen ben de senin kimi düşünürüm. Ama onun siyahı ile dostluğu beni hövsüleden çıkarırdı. Kıskanırdım. Bu da ki Annuşka nesebleştirirdi. Bilmiyorum. İndiyeceğim bilmiyorum. Benim kuduzluğum kimi bir şeydi. İt kuduz da olabilirdi, olmaya da bilirdi. Belki ben paytakta gitmeliydim, belki gitmemeliydim. Bırak belki... bu sohbeti. Bestir de. Sen kudurun adamı okşamırsan, boş sohbetti. Adını çeyin geçir. 24. Ya 25? Bilirsen orada tebaşir var, götür kapıya bir kat da çek. Daha bestir. Senin bu cızıkların beni lap tenge getirip, bu saat hamısını... El vurma! Bu nedir Rahmet? Bu? Günlerimiz. Görürsen Annuşka, iki haftamız kalıp, ikinci hafta. Ve sonra? Sonra... Moskova'ya kayıtmalıyım. Yalan deyirəm. Kerimle ben bu yakınlarda vətənə kayıtmalıyım. Yoldaşlar bizi çağırırlar. Bunu gizletmeyim yaxşı değil. Ancak danışmağa da hakkım yoktur. Sen ne melahetlisin Annuşka. Bugün bunu bana neçinci kere dedi ki deyirsen? Geceye kadar diyeceğim. Senden yanaşı uzanına kadar azı 100 kere diyeceğim. Ay çelençsen Ahmet. Sen ne kaşansın Annuşka. Termometre getirmişim. Koy bakalım. Yakın atsan ha. İştahı necedi? Laf yakşı. Bura bak. Günlerin birinde Moskva'ya gitsen, Annuşkan axtar. Ünvanını veririm sana. Değersen ki. Yattın. Ona diyersen ki... Özün gedersen, ürəyində nə var hamısını özün diyersen. Ver görüm. Yaxşıdır, çok yaxşıdır. Görürsen, dünən bundan yuxarıydı, düşür ha. Sen özünü soyuğa vermişsin kardeş, vəssalam. Hə? Şehirde grip var. Gripten kırılırlar. Sağalan elbette ki çoktu. Bu saat sana toyuk etti. Vatan için darışırsan.
Yandırma! Korkma İsmail. Cehennem ol! Özünü al. Aç gözünü. Ne oldu, birden yıkıldın? Dur ayağa. Gel gidelim, gir yatağa. Olur Natik, sen nesin? Gece de yatmırsan. Lazım değil, yandırma. Gözü bağırır. Serras gülle atabilirsen. Bilirim. Ben yok. Sen ne kaşensen Anuşka. Su istiyorsan veririm. Lampanı söndüreyim. Ele bilirsen alovdan korktun. Yok. Birden yandırdın. Gafilden oldu. Onun için korktum. Ha, elbette bağışla. Vətən üçün darıxırsan. Niyə necə? İstəyirəm sualıma cavab verəsən. Deyə darıxırsan. Elə günlər olur. Heç bu vaxta fikirləşmirəm də. Ancaq sonra birdən-birə burnuma qoxusu gəlir. Nə dəniz qoxusudur, nə şam qoxusu. Nə də torpaq qoxusudur, yox. Tamamilə ayrı bir şey. Son dərəcə doğma, əziz. Hərdən köyrəlirəm. Yox, başa sala bilmirəm. Bacarsaydın indi bu saat. Bugün qayıdardın. Lazım deyil, bırax. De görüm. Qaydardın? Bilmirəm. Heç bilmirəm. Bəs Marusiya xanı? Gəl çağıraq onları. Çağıraq. Bir, iki. Yenə qışqırırdın? Yox, yox, yox. Bəs sən niyə yatmırsan? İstəmirəm, yuxum yoxdur. Sən özün necə istəmirəm? Yoldaş, Petəgilin evi hardadır? O bizə süd gətirirdi. Tatarsan? Yox, başqa ölkədənim. Başqa ölkədən? Bəs burada nə edirsən? Oxuyuram universitetdə. Aa, deməli bu bağdakı çəpgöz çinlilər kimi, hə? Bəli. Deməli hər səhər Petəyə sənə süd gətirir. Bəli, gətirir. Nə olar ki? Necə yəni nə olar? Necə yanına olar ki? Nə baxdacan bizim çörəyimizi yiyəcəksiniz, bəs deyil? Nə daraşmışsınız şanımıza? Boynumuza mindiyiniz, bəs deyil? Hələ bir süt də istəyir, ala! Özümüz acından köpük qusuruq. Köpük qusana baxın, qovcaman! Səndən danışan yoxdur! Parazit özün sən! Nə haşı salmışsınız, arvat çarvat! Işıq sənə mani olmur. Gözün ağrıyor. Niyə yatmırsan İsmail? Səhərə qədər belə oturacaqsan. Sənə nə? Yatırsan yat, mən qəzet oxuyuram. Aman, mütləq bu gecə. İntihar üçün qətiyyət lazımdır, qətiyyət, qətiyyət. Əhməd! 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 Oh.
anladım. Mətbəh şriftini sənə verən bu deyil? Yox, bu deyil. Ziyadır. Tanımırsan? Yox, tanımıram. Tanıyırsan? Yox, tanımıram. Tanımırsan? Ziyadır. Mən bu adamı tanımıram. Otuz altı. Yuxu dərmanını sən gizlətmisən? Mən gizlətmişəm. Sənə demədim ki, ya quduz zaddı örsən? Sən dedin. Mən dedim. Hamısından yaxşısı budur ki, gedim bir şişə ara alıp gətirim. Bura! Balıq da. Qızlı xiyar. Kələm də. Dur şansını istatdı. Ey, yaşama gözəldi qardaşım. Sifətim çox dəyişib, hə? Bəlkə getməyəsən, Əhməd. Biraz gözləyək. Yox, yox, gözləyə bilmərik. Biz onsuz da çox vaxt itirmişik. Bu quyunu haqq yerə qazmamışıq ki. Yaxş, ehtiyatlıyım. Arxayn ol. Hələlik. Bəlkə ötürüm səni. Bax, bu ehtiyatsızlıq olar. Hələlik. Yay da belə getdi.